Dostlar salam, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Xırdalan şəhərində 3 saylı məktəbə yaxın belə bir 3 otağa düzəlmə mənzil çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirli mənzildir. Hündür mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Çox, həqiqətən də çox super təmir olunub. Təqdimatı başlamışıq evimizin dəhlizindən. Evimizin belə bir dəhlizi var. Gördüyünüz yer isti döşəmə olunub. Mənzilimizin giriş qapısıdır. Burada solda yerləşir sanuzelimiz. Aksesuarlar hamısı quraşdırılıb. Həqiqətən də çox gözəl zövqlə təmir olunub. Bura evimizin otaqlarından biri. Bu otaqdan eyvana çıxış da qoyulub. Bura evimizin qonaq otağıdır. Belə bir qonaq otağı var. Buradan mətbəx yerləşir. Mətbəx mebeli də quraşdırılıb. Üç otaqlıdır, sənəd müqavilədir. Ümumi sahəsi 65 kvadratdan ibarətdir. Burası isə mənzilimizin üçüncü otağıdır. Mənzilimizin start və qiyməti 107 min manatdır. Real müştəriyə təbii ki endirmə olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın.